İzləyicilərimiz, keçən dərsimizin davamı olaraq bu günləri mezolit dövrü, neolit, eneolit və tunc dövrlərinin dövrlərini öyrənəcəyik. Gəlin birinci mezolit dövründən başlayaq. Mezolit sözü orta daş dövrü deməkdir. Eramızdan əvvəl 12-ci minillik və eramızdan əvvəl 8-ci minilliyi əhatə edir. Ox və kaman ixtira edilmiş və oxçuluq əsas peşəyə çevrilir. Ox kamanın ixtira edilməsi oxçuluğun əsas peşəyə çevrilməsi ilə yanaşı heyvanların daha yaxından ovlanmasına və qida mənbəyinin daha tez çatmasına nail olmuşdur. İbtidai maldarlığın əsası qoyulub və ilk əkinçilik vərdişləri yaranmışdır. İlk əkinçilik vərdişlərinin yaranması həm də üst paleolit dövrünə də bağlıdır. Çünki o dövrdə toxa əkinçiliyi yaranmışdır və toxa ilk dəfə orada istifadə olunmuşdur. Mənimsəmə təsərrüfatına keçidin əsası qoyulub. Bu dövr Qobustan qaya daşlarının əsasında öyrənilib. İbtidai incəsənət inkişaf edib. Neolit dövrü. Neolit dövrü neo yeni daş deməkdir. Eramızdan əvvəl 8-ci minillik və eramızdan əvvəl 6-cı minilliyi əhatə edir. İstehsal təsərrüfatına tam keçid olur. İstehsal təsərrüfatı və mənimsəmə təsərrüfatlarının gəlin bu sözlərin aydınlığına biz nəzər yetirək. İstehsal təsərrüfatı insanın öz əkdiyi, biçdiyi və onun qida mənbəyinə çevirdiyi bir təsərrüfat formasıdır. Mənimsəmə təsərrüfatı isə təbiətin bizə bəxş etdiyi nemətləri, tərəvəzləri, meyvələri, bitkiləri, onları dərmək, onları yemək və onları qida mənbəyi kimi istifadə etmək. Amma istehsal təsərrüfatı daha əlverişlidir, nəinki mənimsəmə təsərrüfatı. Neolit inqilabı baş verir və neolit dövrü əsasən neolit inqilabı ilə yadda qalır. Daşların deşilməsi, cilalanması yəni onların yonulması, müəyyən bir formaya gətirilməsi, duluzçuluq və toxuculuğun yaranması neolit inqilabına aiddir. Oturaq həyata keçirilmişdir. Niyə görə oturaq həyata keçirilmişdir? Məhz bu dövrdə. Çünki istehsal təsərrüfatına tam keçid olur. İstehsal təsərrüfatına keçid olandan sonra oturaq həyata keçirilməsi məcburdur. Niyə görə? Çünki insanlar öz əkdiklərini müəyyən onları yetişdirməli və onları qida mənbəyi kimi istifadə etməlidirlər. Onları yetişdirməlidirlər və buna görə də oturaq həyata keçirilməsi vacibdir. Toxa əkinçiliyi inkişaf edir. Və bilirik ki, biz toxa əkinçiliyi mezolit dövründə dediyimiz kimi üst paleolit dövründə yaranır. Üst paleolit dövrü deməli iki əsas amillə ana xaqanlığı, toxa əkinçiliyi və bir də Homo sapiens insanının yaranması ilə bağlıdır. Üst paleolit dövrünü də burada biz nəzərdən keçirdik. Eneolit dövrü ən yeni daş demək deyil. Eramızdan əvvəl 6-cı minillik, eramızdan əvvəl 4-cü minilliyi əhatə edir. Metalla ilk tanışlıq, yəni mislə ilk tanışlıq bu dövrdə baş verir. Azərbaycanda ilk dəfə əhəlləşdirilən heyvan at olmuşdur. Ümumi tarixdə isə iti qələmə verirlər. Ana xaqanlığı başa çatır. Yəni qismən artıq atanın matriarxalıq başa çatır, patriarxalıq daha önəm kəsb edir. Tunc dövrünə keçidin əsası qoyulur. İcma ağsaqqalı icması əsas rol oynayır. Yəni deyək ki, indiki dövrlə biz desək, əsas məsləhət şurası icma ağsaqqalları baş rol oynayır. Ölülər yaşayış məskənlərinin arasında dəfn edilir. Ölülərin üzərinə qan rəmzi sayılan qırmızı boyaq çəkilir və qırmızı boyaq əsasən Quba Şirvan zonasında yetişir və təbii qırmızı rəngdə adından da bilindiyi kimi qırmızı rəngdə boyaqdır və qan rəmzi sayılır. Qoşa nikaha əsaslanan ailələr yaşayır. Şumerlər ilk Asiyaya köçərək Mesopotamiyada məskun salmışdılar. Və bu dövr bizə, yəni eneolit dövrü, Şumerlərin Mesopotamiyada yaranması bu dövrlə üst-üstə düşür. Tunc dövrü. Tunc dövrü Azərbaycanın tarixində və ümumi tarixdə çox böyük əhəmiyyət kəsb edir. Azərbaycanda yeni dövrün, yəni Tunc dövrünün inkişafına şərait yaratdı. Məlumdur ki, misdən hazırlanmış alətlər çox kövrək olub.
Misin tərkibinə sürmə, mərgümüş və nikel qatmaqla onun davamlılığını artırırlar. Azərbaycanda tunç dövrü eramızdan əvvəl 4-cü minilliyin ikinci yarısında başlanmış və 2-ci minilliyin sonuna qədər davam edib. Əmək alətlərinin əksəriyyəti tuncdan hazırlandığına görə bu dövr tunc dövrü adlandırılır. Və bu dövr deməli, paleolit dövrü ilə də deməli müqayisə etsək, ikisinin də paleolit dövründə daşdan hazırlandığına görə bu dövr paleolit dövrü adlandırılır. Tunc dövrü isə əmək alətləri tuncdan hazırlandığına görə bu dövr tunc dövrü adlanır. Oxşar deməli əlamətlər burada üst-üstə düşür. Tunc dövründə məhsuldar qüvvələrin sürətli inkişafı, istehsal münasibətlərinə əsaslı dəyişikliklərin başlanması təsərrüfatın bütün növlərinə təsir göstərib. Məhsuldar qüvvələr deyəndə fəhlə qüvvəsi, yəni işçi qüvvəsi və əmək alətləri nəzərdə tutulur. Və burada istehsal münasibətləri, yəni təklif, tələb və iqtisadi dillə desək, təklif və tələb formalaşır və mübadilə baş verir. Mübadilə də iqtisadiyyatın əsas növünü təşkil edir. Təsərrüfatın bütün növlərinə təsir göstərir. Toxa əkinçilik qış əkinçiliyi ilə əvəz olunub. Tunc dövrü 3 mərhələdən ibarətdir. Erkən tunc, orta tunc və son tunc. Gəlin bu dövrləri çox gözəl və aydın şəkildə başa salaq. Erkən tunc dövrü eramızdan əvvəl 4-cü minillik, eramızdan əvvəl 3-cü minilliyi əhatə edir. Kür Araz mədəniyyəti adlandırılır. Niyə görə? Çünki bu dövrün əsasən alətləri, eksponatları Kür və Araz çaylarından yaxınlığında tapıldığı üçün Kür-Araz mədəniyyəti adlandırılır. Və nəzərə salsaq, gəlin yada salaq, Alt paleolit dövrü, üzr istəyirəm, Quruçay mədəniyyəti adlandırılırdı. Və orta paleolit dövrü Mutsi mədəniyyəti adlandırılırdı və oxşar cəhət Kür-Araz mədəniyyəti adlandırılır və bizə əsas oxşar cəhətlər də önəm kəsb edir. Bir neçə qəbilə birləşib tayfa əmələ gətirir. Gəlin qəbilənin də yaranmasını biz nəzərə salaq. Üst paleolit dövründə qəbilə yaranır, yəni icmalar qəbilə təşkil edir. Erkən tunc dövründə isə qəbilələr tayfa təşkil edir və birazdan biz tayfa ittifaqlarını da əmələ gəlməsini görəcəyik. Birinci böyük ictimai əmək bölgüsü yaranır. Gəlin bu sözü, bu cümləni aydınlaşdıraq. Birinci ictimai əmək bölgüsü bu dövrlər erkən tunc dövrü, orta tunc dövrü, son tunc dövrü, birinci ictimai əmək bölgüsü, ikinci ictimai əmək bölgüsü və üçüncü ictimai əmək bölgüsü ilə yadda qalır. Niyə görə? Birinci ictimai əmək bölgüsü nə deməkdir? Maldarlığın əkinçilikdən ayrılması. Yəni maldarlar maldarlıqla məşğul olur, əkinçilər əkinçiliklə məşğul olur. Bu da nəyə gətirib çıxardır? Bu da onu gətirib çıxardır ki, maldarlığın da, əkinçiliyin də inkişaf etməsinə, tərəqqi etməsinə yol açır. Toxa əkinçilik qış əkinçiliyi ilə əvəz olunur. Niyə görə? Çünki artıq qoşqu vasitələri atdır və orta paleolit dövründə biz demişik, atdır, sonra dəvədir. Artıq bunlar qoşqu vasitəsi deməli olur deyənə toxa əkinçiliyi bir o qədər də yaramır, istifadəyə yaramır və ona görə xış nə deməkdir? Xış bütöv bir ağacın bütün budaqlarının kəsilməsi və onun qoşquya salınması və torpağın yumşaldılması nəzərdə tutulur. Köçmə yaylaq maldarlıq meydana gəlir. Bu dövrdə də və görürsüz ki, maldarlığın əkinçilikdən ayrılması köçmə yaylaq maldarlığının meydana gəlməsinə, inkişaf etməsinə, tərəqqi etməsinə gətirib çıxardır. Məhsul alış-verişi yaranır. Mübadilə yaranır. Qısaca desək mübadilə. Dəyiş-düyüş. Mübadilə sözünün loru mənası dəyişmək və biri o birisində olan malları almaq və onda olmayan malları vermək, bu isə iqtisadiyyatın əsasını təşkil edir. Ölyandırma və kollektiv dəfn mərasimi yaranır. Ana xaqanlığı süqut edir, ata xaqanlığı yaranır. Ana xaqanlığının yaranmasını da gəlin nəzərdən keçirsək, üst paleolit dövründə yaranan ana xaqanlığı erkən tunc dövründə ata xaqanlığı yaranır. Niyə görə? Qış əkinçiliyi yaranır deyənə. Niyə görə? Birinci ictimai əmək bölgüsü yaranır. Niyə görə? Köçmə yaylaq maldarlıq yaranır deyənə. Artıq ananın
fəaliyyəti burada önəm kəsb eləmir. Əsasən ata, yəni patriarxalıq önəm kəsb edir. Azərbaycanda dövlət qurumu olan Aradda dövlət qurumu yaranır və bayaqlar biz dediyimiz kimi burada deməli eneolit dövründə isə Şumerlər dövləti yaranır. Müqayisə üçün deyirəm mən sizə bunları. Orta Tunc dövrü. Orta Tunc dövrü boyalı qablar mədəniyyəti adlandırılır. Bur və burada deməli texniki səbəblərə görə yazılmayıb, üzr istəyirəm. Amma mən deyirəm, boyalı qablar mədəniyyəti adlandırılır. Eramızdan əvvəl 3-cü minilliyin axırı, eramızdan əvvəl 2-ci minilliyin ortalarına qədər davam etmişdir. İlkin şəhər mərkəzləri yaranır. Bağçılıq və bostançılıq yaranmışdır. Əkinçiliyin ayrılması burada bağçılıq və bostançılığın tərəqqi etməsinə yol açmışdır. Süni suvarma sistemləri yaranmışdır. Süni suvarma sistemləri əsasən Misir dövlətində dambalardan və bəndlərdən istifadə olunub və onların şəkli Misir dövləti dərsində biz indi ümumi tarixdən o dərsləri izah eləyəndə onların şəklini mən sizə çalışacağam ki, göstərim. Üzümçülük və şərabçılıq yaranmışdır. Atdan minik vasitəsi və qoşun qüvvəsi kimi istifadə olunur. Niyə görə? Xış əkinçiliyi yaranır deyənə. İkinci böyük ictimai əmək bölgüsü yaranır. Birinci ictimai əmək bölgüsü erkən Tuncda, ikinci böyük ictimai əmək bölgüsü isə Orta Tuncda yaranır. Sənətkarlıq digər sahələrdən ayrılır. Niyə görə? İnkişaf etməlidir, tərəqqi etməlidir. Boyalı saxsı qablar istehsal olunub. Tayfa ittifaqları yaranıb. Tayfalar yarandı erkən Tuncda, qəbilə yaranıb Buz paleolit dövründə, tayfa ittifaqları yaranır Orta Tuncda. Eramızdan əvvəl 2-ci minillikdə Çində ilk dövlət yaranır. Eramızdan əvvəl 221-ci ildə Çin Şuxuandi tərəfindən vahid dövlət qurumu, vahid dövlət yaranır. Və Orta Tunc dövrü ilə bunlarla yadda qalır və əsasları mən burada silah şəkildə sizə təqdim edirəm. Son Tunc dövrü və son Tunc dövrü demək olar ki, erkən Dəmir dövrü də bu demək olar. İbtidai icma quruluşun dağılması sürətlənir və eramızdan əvvəl 14-cü, eramızdan əvvəl 12-ci əsrləri əhatə edir. Siklopatik tiklilər tikilir. Yəni müdafiə nəzdində yarımköçəri yaylaq maldarlıq ön plana keçmişdir. Tastayiş ayini yaranmışdır. Dəvədən minik və yükdaşıma vasitəsi kimi istifadə olunurdu. Ayaqla hərəkətə gətirilən duluzçuluq çarxı meydana gəlir. Orta Tunc dövründə dedik ki, boyalı saxsı qablar istehsal olunur. Və bu da onun inkişafına gətirib çıxarır ki, ayaqla hərəkətə gətirilən duluzçuluq çarxı meydana gəlir. Zərb etmə, oyma, həkk etmə üsulları və qızıldan, gümüşdən zinət əşyaları hazırlanır. Bu da zərgərlik zərgərliyin inkişaf etməsinə gətirib çıxarır. Üçüncü ictimai əmək bölgüsü baş verir. Sənətkarların içərisində tacirlər qrupu yaranır. Əlbəttə ki, bu da çox mühüm bir hadisədir. Sənətkarların içərisində tacirlər qrupunun yaranması iqtisadiyyatın, mübadilənin, tələb və təklifin yaranmasına şərait yaranır. Dövlətin iqtisadi tərəqqisinə yol açır və tacirlər başqa ölkələrdən gedib həmən dövlətə öz mənsub olduğu dövlətlərdə olmayan əşyaları, hansısa bir deməli qidaları gətirirlər, satırlar və onlar da mübadilə prosesi belə baş verir və indiki iqtisadiyyatımızın əsasında tacirlər yaranması və son Tunc dövründə 3-cü ictimai əmək bölgüsünün baş verməsi elə bununla bağlıdır. Və bugünkü dərsimiz sona çatır və ümidvaram ki, izahdan və slaydlardan razısınız və çox sağ olun gələn dərslərə qədər.